Köln'də mənə qarşı olan təcavüz sanki Azərbaycana qarşı olan təcavüzdür. Bunlar Azərbaycanı yiyəsiz görüblər, hər tərəfdə hücum eləyirlər. Üçəsi mikrofonu aldılar. Gənc Rafun Əl, Raf nə dedi? Dedi ki, bu günləri Həzrət Əlinin doğum günüdür. Mən də söz demək istəyirəm. Ədalətə aid bir söz dedi. Dedilər, yox, dünən idi doğum günü. Mikrofonu ver bura, çıx çölə. Çıxartdılar, itələdilər, döydülər, atdılar çölə. Arxasınca mən də fikirləşdim ki, bir-iki dəqiqəli mən söz deyim. Bunları xəbərdar eləyim ki, getməyin vətəndaş müharibəsinə. Vətəndaş müharibəsindən çıxmaq mümkün deyil. Vətəndaş müharibəsindən çıxan hamı özün ölmüş hesab edir. Təxminən belə bir fikir deyəcəkdim. Mikrofona yaxınlaşdım. Daha doğrusu, həmin o Adil Əliyevə yaxınlaşdım. Sözün doğrusu, əvvəllər heç tanımamışam. Təəssüf ki, mən Almaniya ilə, dünya ilə məşğul olmuşam. Bunun adamları, bu göz qaşla öz adamlarla danışırdı, həmin o idmançılarla. Birinci işarəsində getdilər, oğlanın ətrafını bürüdülər. Sonra lazım momentdə bunlarla lazım olanı zaldan çıxartdılar. İkincisində də məni bir an içində hop götürdülər. Götürdülər, İtaliyyətlə kimsən sən, İlham Əliyev istəmirsən? Dedim, mən ki, mən Cumhuriyyətin 100 illiyinə gəlmişəm bura. Hə, Azərbaycanın dəvətnamə, İlhamın dəvətnaməsi olmuyub, ona görə gəlməmişik biz. Düzdür. Polislə çöldə təxminən 15 polisin qarşısında o tərəfdə Orduxan bəy, Tural Sadıqlı və dostları durub. Bu bir tərəfdən də idmançılar. Adil Əliyevin Almaniyada topladığı idmançılar. Deyir ki, Azərbaycandan aparmışıq. Güloğlan adındakı əsas dostu o həm Rafı çölə apardı vura-vura və məni də apardı. Əlimi də elə tutublar ki, arxama baxa bilmirəm ki, kimdir məni bula çıxardan aparan, neyniyən. Amma ki, oradan pilləkənin başındakı mən oradan itəliyirdəki çıxım, mən cür yapışdım pilləkənin surahısından. O momentdə Çingiz adında hotelin işçisi gördü, dedi, neynirsiniz, bu nə işdir? Yəni ki, mən sizin hamınızı səhv elədim, bura buraxdım. Əslində onu danlayırlar ki, sən niyə hotelin kirasını almışsan, neynəmsən, onları ora buraxmışsan? Ya nəsə, elə bir örnək göstərdilər ki, mən dedim ki, yox, da bunların bu birinci polisə müraciət eləmək. Mən də elədim, məndən əvvəl Rauf Babayevdə, cavan olan, 33 yaşındakı gənc də elədi. Hə. Biz hamımız səsimizi çıxartsaq, həm Respublikada, həm hər tərəfdə bunlar yerlərini biləcəklər. Adil Əliyev də görməlidir ki, bunun millət vəkili adlanmağa haqqı yoxdur. Çünki çox xahiş edib, bir dəqiqəlik söz verin, danışım. Ona imkan vermədilər və əlimi qolumu tutub İtaliyaya salondan çıxartmağa sürətlə aparırdılar. Sonra sağ tərəfdən yemək-içmək salonu var idi, ora açıq idi, ora döndərdilər. Təkrar eləyə ki, İlhamdan ilər istəmirsən sən. Yəni, dedim, yox, istəmirəm. Belə çıxartdılar, nəsə bir neçə qapıdan, oradan da çıxartdılar. Pilləkənin başında isə təpiklədilər. Arxadan təpik vurdular, elədilər. Üçün belə görənlərdən biri Babayev, Rauf oldu. O dedi ki, gül oğlan idi, səni vıran, təpikləyən. Sonra da biri də şey oldu, necə deyirlər, Çingiz işçi, restoran işçisi, hotelin işçisi. O dedi, neynirsiniz, neynirsiniz, bu nə hərəkətdir? Hə, mən yapışmışdım surahıdan, arxadan ama təpikləyirdilər, bilmirəm kimlər idi, gül oğlan imiş. Belə, yəqin ki, indi polisdə bu danışıqlar gedəcək, yəqin mən bunlardan təzminat istəyəcəm. Özümə heç bir şey lazım deyil. Pul versələr, təzminat versələr, Almaniya-Azərbaycan münasibətlərinin inkişafına sərf olunmalıdır. Təzminat üçün də Almaniyada insan ləyaqəti toxunulmaz olduğuna görə, bu ölkədə buna dəyər, qiymət verildiyinə görə, bunlar da pullu imkanlı olduqlarına görə, mən də 100 min avro istəyirəm. Yenə deyirəm, təkrar edirəm, özümə bir manat da lazım deyil, bir avro da lazım deyil. Amma Azərbaycanla Almaniya arasındakı münasibətlərin inkişafına və bunlara da cəza olsun, görk olsun deyə yüksək miqdarda istəmək lazımdır. Məncə 100 min avro da böyük bir miqdar deyil bunlar üçün.